İlk olarak öz dərin minnətdarlığımı Beynəlxalq Astronautika Federasiyasına bildirmək istəyirəm ki, belə bir şərəfli missiyanı bizə tapşırıb, həvalə edib və bugün bu missiyanı biz həyata keçiririk. Beynəlxalq Astronautika Akademiyası və Beynəlxalq Fəza Hüququ İnstitutuna da təşəkkürümü bildirirəm. Bizim üçün bu böyük şərəfli tədbirə ev sahibliyi etməyə çox xoşdur. Bugün 5000-dən artıq iştirakçı 100-dən artıq ölkəni təmsil edir. Əminəm ki, bizim qonaqlarımız öz burada konferansdakı işlərindən də əlavə Azərbaycanın tarixi, mədəniyyəti, onun xalqı haqqında da əlavə məlumat əldə etsin. Azərbaycan Beynəlxalq Kosmos Klubunun üzvü, 10 ildən artıqdır ki, Kosmos Klubunun üzvüdür. Bugün bizim 2 telekommunikasiya və 1 yer səthinin müşahidəsi peykimiz var. Biz bu sahəni Azərbaycanda inkişaf etdirməyə davam edirik. Onu da bildirmək istəyərdim ki, bu 3 peykimiz Azərbaycanlı mütəxəssislər tərəfindən idarə edilir və bunun 45-dən artıq ölkə bunun xidmətlərindən istifadə edir. Bugün Bakıda keçirilən kongres əlbəttə ki, Azərbaycanda kosmos sənayesinin aparıcı texnologiyaların inkişafına öz töhfəsini verəcəkdir və onun müasirləşməsinə töhfə verəcəkdir. Bugün müasirləşmə elə bir sözdür ki, bizim gələcəklə bağlı baxışımızı təsvir edir, bizim gündəliyimizi və bizim planlarımızı əks etdirir. Müstəqillik illəri dövründə Azərbaycan beynəlxalq ictimaiyyətin fəal üzvünə çevrilibdir. Bizim siyasətimiz hər zaman aydın, şəffaf və bir mənalı olub və hər zaman dostların qazanmasına və əməkdaşlığın gücləndirilməsinə xidmət edibdir.